Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Sizinlə mən Elçin Rəhimzadə və müzakirə saatının bugünkü qonağı media eksperti Arif Əliyevdir. Arif bəy, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Arif bəy, Azərbaycanın 100-dən artıq ziyalısı Dövlət Dil Komissiyasına müraciət ünvanlayıb və onlar bildirib ki, dilimizin orfoqrafik qaydalarına ediləcək dəyişikliklər nəticəsində ədəbi dilimiz uçuruma sürüklənir. Siz bu barədə nə deyə bilərsiniz? Mən bunun bu deyilən tezisin qəşəkliyinə inanan bir adamam və bu barədə mətbuatda çıxış da eləmişəm. Məqaləm də olub bu barədə də. Bəli, həmin düzəlişlər həqiqətin özündə müəyyən təhlükələr daşıyırlar. Dil inkişafı təbii prosesdir və bu 100 illiklər sonradan əmələ gəlir, 100 illikdən sonra formalaşır. İnqilabi dəyişiklik deməzdim. Buna hətta ən yaxşı halda düşünülməmiş dəyişikliklər deyərdim. Əlbəttə, söhbət bütün dəyişikliklərdən getmir. Orada geniş maddələr var, amma bir neçə maddə var, üç maddə var, hansı ki ciddi narahatçılıq törədir. Xüsusilə öndə olan müzakirədə əsas məsələ bəzi sözlərimizdən müəyyən hərflərin çıxardılması və s. bundan gedir. Birinci, daha geniş yanaşmalıyıq. Dildən gedən söhbətlərə biz həmişə geniş yanaşmalıyıq. Çünki dil bu tarif şurası deyil ki, bugün qiyməti qaldırsın deyək ki, benzindir, biraz az dökərsən, biraz çox dökərsən. Biz həmişə millət yaradıcılığından, millət quruculuğundan, tək biz yox. Bu 19-cu əsrin sonuna, ikinci yarısından başlanmış bir prosesdir ki, Azərbaycan xalqı, Türk xalqı, belə deyək də, bu vaxtdan indi adı Azərbaycanlı deməli kimi təsbit olunur. Onun formalaşması prosesində bir xeyli problemlər var, o problemləri aradan qaldırmaq lazımdır. Bunun üçün bazis elementlər var, baza var. O bazanın da üç mühüm dayağından biri dildir. Dil millət quruculuğunun ən mühüm elementlərindən biridir. Ona görə də buna biz həmişə deyirik ki, bu bədbəxt xalqın dilinin başına nə qədər adından tutmuş əlifbasına qədər. Nə qədər oyunlar açılıb. Təxminən tək 19-cu əsrdə üst-üstə o hərif deməli islahatlarına də hesablasaq bir 6 dəfə dəyişilib. Bu belə millət olmaz. Belə millət formalaşmaz. Bu əksinə bir etapla digər etapın arasında əlaqələrin kəsilməsi, hansısa proseslərin yenidən qurulması və s. bunlarla bağlıdır. Yaxşı, indiyə qədər bunu eləyirdi, deyirdik ki, işğalçılar gəliblər, bizi tutublar, eləyiblər. İndi bu nə həmin düşüncə tərzinin davamıdır ki, onu tətbiq eləyirlər. Nədən gedir söhbət? Söhbət ondan gedir ki, bizim alimlərimiz, bizim komissiyamız hesab eləyir ki, bəs, məsələn, sözlərdə iki y hərfi olanda bunlardan biri tələffüzdə çox vaxt işlədilmir. Buna görə gərək biz bu y hərfini götürək. Mədəniyyət, mədəniyyət olsun, tutaq ki, və s. Amma dil komissiyasının, siz söhbətin əvvəlində də işlətdiniz ki, başlıca fəaliyyət ondan ibarət olmalıdır ki, başlıca düşüncə istiqaməti ondan ibarət olmalıdır ki, o dildə gedən yeni prosesləri, yeni yaranan sözləri, texnoloji inkişafın, olduqca sürətli texnoloji inkişafın yaratdığı yeni məfhumları və s. bunu deməli təftiş eləsin, bunun dilə daxil olması, normalarının və s. bunlarla məşğul olsun. Bunun əvəzinə təsəvvür edin, hələ biz bu gündə maşın hissələrini mən radioda, televiziyada o verilişlərə tutaq ki, baxanda adamın tükləri biz durur. Bilmirsən, rus dilidir, yoxsa Azərbaycan dilidir. Böyük əksəriyyətində heç Azərbaycanca qarşılığı yoxdur. Nə qədər texnoloji yeni yaranmış sözlər var, Azərbaycanca qarşılığı yoxdur. Hansı ki, olmalıdır, bəzilərinin heç olmasa da onları əxz eləməklə də kifayətlənməlidir. Bunun əvəzinə keçmişlə, keçmişdə hərfləri iş eləməklə məşğul olurlar ki, gəlin biz bu hərfi çıxardaq və s. Ədəbi dilin öz qaydaları var, öz də normaları var. Əgər biz bunu danışıq dilini meyyar kimi götürsək, təsəvvür eləyin, nəyə gəlib çıxa bilərik? Bax, o siz dediyiniz o ziyalılar, onlar ziyalı olmaqdan da əlavə və daha üstün bu məsələdə şərt oldu ki, onlar mütəxəssislərdir bu sahənin, həm də mütəxəssislərdir.
narahat eləyən də bax budur ki, əgər biz ədəbi dili danışıqda belə deyirlər, bu hərf istədilmir və s. biz bunu götürməliyik və s. deyib, bu təfəkkürlə yanaşsaq, biz hansı mərhəliyə gəlib çıxa bilərik. Ona görə də əlbəttə o narahatçılığın çox ciddi əsası var və burada hətta etiraz edənlərin daha düzgün, yoxsa təklif verənlərin daha düzgün olması məsələsi də deyil, başlıca məsələ. Başlıca məsələsi o təklif müəlliflərin etirazçılara olan münasibətidir. Belə mütəxəssisə, belə münasibətlə elm inkişaf elətdirmək olarmı? Dil problemlə hansı problemi həll eləmək olar ki, siz kimsiniz bunu deyirsiniz, biz burada alimik, biz burada oturmuşuq. Buyur, mən çox kəskin nəticə çıxartmağa ehtiyat edirəm. Hər halda sözü yüzlərlə, minlərlə ondan dinləyir və eşidir. Amma deyərəm ki, deyim ki, burada dilə dost münasibəti yoxdur. Belə yanaşma tərzində yoxdur. Belə yanaşma tərzində milli yaradıcılığın fəlsəfəsini dərk eləmək elementini mən görürüm. Nədir? Bəlkə nə deyim? Bəlkə indi kimsə ağılına gəlib və hikkədir ki, biz bunu keçirtməliyik, biz bunu demişik, buradan geri çəkilmək olmaz. Bəlkə doğrudan da düşüncəsizlikdir ki, bu meyyarlarla dil prosesinə yaxınlaşmaq olmaz. Bilirsiniz, məsələn, dillər var ki, bizimkilərdən də ciddi yanaşırlar onun formalaşma prosesinə və s. Məsələn, tutaq ki, Böyük Britaniyada ingilis dilinin dünyada tutduğu ərazi nədir və onun tarixən dəyişdiyi dövrlər də olub. Amma Böyük Britaniyada BBC dili çox təmiz dildir, çox qorunur və faktiki olaraq az qala ölkənin dilinin standartı, ədəbi dilinin standartı hesab olunur. Bax, bizim o komissiya bu məsələlərlə bərabər bizim kütləvi informasiya vasitələrinin, ümumiyyətlə kütləvi kommunikasiya vasitələrinin dillə də ciddi məşğul olsaydılar, onları da hansısa bir standarta gətirsəydilər, bəlkə də bunun dəyəri daha çox, daha böyük olardı. Başqa cəhətləri var. Siz dediyiniz o dəyişiklərin başqa cəhətləri var. Söhbət bilirsiniz, sadəcə bir dənə yığını mən buradan çıxartmalıyam və s. və bu hükkəni yerdirməliyəm. Çünki siz kimsiniz, bizə etiraz edirsiniz, biz akademiklərik, biz burada oturmuşuq bu yanaşma tərzində. Bunun psixoloji tərəfləri var. Siz təsəvvür edin, bizim təhsil alan böyük bir dil üzərində, bax, bu daimi əməliyyatlar, bu daimi cərrahiyyə və s. Bu, hər dəfə bir şeyi dəyişmək, bu hansı mühit yaradır o yaş səviyyəsində olan uşaqlarda və yaxud bunun iqtisadi tərəfləri. Siz bir dənə bu yığını çıxartmaqla bizim dövlət orqanlarından tutmuş icraiyyə komitəsi və s. Mədəniyyət Nazirliyi, Ədliyyə Nazirliyi və s. nə qədər deməli, sənədlərdir, tablolardır və s. nə qədər şeylər dəyişməlidir. Bu, asan başa gələn deyil. İndi nə cür olur? Dərsliklər təzdən çap olunmalıdır. Nə cür olacaq? Deməli, qayda belə olacaq. Amma dərsliklərdə başqa kitablarla məşğul olacaqlar. Ona görə də mən hesab edirəm ki, bunun üzərində bu, deməli, hökmranlığı, dil üzərində hökmranlığı, hökmranlıq cəhdini kənara qoyub, doğrudan da ciddi düşünmək və ciddi söhbət aparmağa burada ehtiyac var. Sizin də qeyd etdiyiniz kimi bu dəyişikliklər sonrası çox böyük xərclər tələb edəcək. Çünki hətta küçələrin belə adları dəyişilməlidir, dərsliklər, dövlət təşkilatları və müəssisələrin hətta sənədləri belə. Siz, üzr istəyirəm, siz bayaq bir sual verdiniz, mənası nədir? Bəlkə də mənasından biri ondadır. Yolun daşlarını nə qədər döşüyüb çıxardıblar? Elə o işıqforları nə qədər birini çıxardıb, o birisini salıblar? Nişanların nə qədər yerlərini dəyişiblər. İndi nə böyük şeydir, küçələrin adlarını dəyişməyə, hər bir vurulan lövhəndə ön qat qiymətini yazmaqla, hər bir bu kitabların hər birinin dərci əlavə deməli, iki qat büdcəyə başa gələcək
o sənədlərin dəyişməsi bəlkə 3 qat büdcəyə, bəlkə də birinin səbəblərindən biri də bax o əlavə gəlir. Üzr istəyirəm sözünüzü kəsdiyiniz. Buyurun, elə sualıma ətraflı cavab verdiniz. Ziyalılarımız bildirir ki, bu dəyişikliklər nəticəsində Azərbaycan türkcəsinin xüsusiyyətləri digər türk dilləri içərisində əridiləcək. Və belə demək olarsa, Kitab-ı Dədə Qorqud'dan bu yana indiki dövrümüzə qədər formalaşmış ədəbi miras üzərindəki bizim varisliyimizi sübut etmək imkanımız belə demək mümkünsə əlimizdən alınır. Sizcə bu məqsəd yönlü şəkildə olunurmu? Ədəbi dilimizi formadan ümumiyyətlə çıxartmaq məqsədi ilə olunurmu bunlar? Əgər o qədər dərin düşüncə və dərin məqsədlər qarşıda varsa, bu artıq ziyankarlıqdır. Qarşıda varsa. Mən o qədər dərinliyə açığı bu məsələdə getmək istəməzdim. Bircə şey bəllidir ki, bax, bu təklif olunan dəyişiklərin və xüsusilə mübahisə doğuran bu dəyişiklərin böyük əksəriyyəti biz bayaq danışdıq da fəlsəfəsini. Bu dil dəyişikliyi gözü qabaqda olmalıdır bunun, gələcəyə baxmalıdır. Yəni, inkişaf eləyən, yeni yaranan proseslər, bunların tənzimlənməsindən, bunların hansısa bir normallara uyğunlaşdırılmasından məşğul olmalıdır. Bizim təkliflərin əksəriyyəti keçmişlə bağlıdır. Mövcud olan sözü belə yazırdıq, indi belə yazaq. Burada bu hərif idi, indi bunu axırdan götürək, sonra biraz keçəndən sonra yox, təzdən yapışdıraq. Elə şeylər də olur. Bu sözlərin, söhbət yeni yaranan sözlərin hansı formada yazılacağından və yaxud hansı cür tələfiz olacağından getmir. Söhbət ondan gedir ki, mövcud olan, yüzilliklərlə işlədilən sözlərin hərəsinə bir, necə deyirlər, qoşqu qoşulur. Ədəbi dilin təbliğində televiziyaların rolu danılmazdır. Ancaq bugünkü gün təəssüflə qeyd etməli ki, bu rol mənfi oldu. Sizin fikrinizcə, hər aparıcı öz ləhcəsində danışaraq, öz istədiyi dildə, istədiyi formada danışaraq Azərbaycan ədəbi dilinə nə dərəcədə təsir edir, nə dərəcə mənfi təsir edir? Ölçülməz də, medianın dili ölçülməz. Mən bayaq BBC-ni misal gətirdim ki, BBC dili faktiki standart hesab olunur. Medianın dili ölçülməz dərəcədə əlbəttə bütün bunlara təsir göstərir. Kitab belədir ki, bunu onsuz da indi 80% oxumur, amma oxuyanda oxuyursan, oxumayanda oxumursan. Kütləvi informasiya vasitələri, xüsusilə verbal kütləvi informasiya vasitələri, görüntülü kütləvi informasiya vasitələri, televiziyadır, radiodur, bunların dilin, insanların dilinin formalaşmasında, xüsusilə gənc nəslin dilinin formalaşmasında çox böyük rolu var. Və bugünkü Azərbaycanın elektron kütləvi informasiya vasitələrinin dili qapıya qoyulası deyil. Sadəcə qapıya qoyulası deyil. Əlbəttə, bunu profesionallıqla da izah eləmək olar. Çünki dil, xüsusilə televiziya, radioda, xaricdə, yəni inkişaf eləmiş media sistemi olan ölkələrdə profesionalizmin ən mühüm göstəricilərindən biridir. Və dilə olan tələblər bir çox kütləvi informasiya vasitələrində, hansıları ki biz adını çəkəndə birinci çəkirik dünyada, hər birinin ayrıca kitabçaları, üslub kitabçaları var. Hansı formada danışılmalıdır, hansı cür deyilməlidir, nələr nə cür tələffüz olunmalıdır və s. Bundan əlavə, xüsusi, hər il xüsusi məşqlər var orada, xüsusi yoxlamalar var orada, deməli, əməkdaşlarından. Bizdə bunların heç biri nəinki yoxdur. Belə bir təsəvvür var ki, küçənin dili əgər gəlib mediaya çıxsa, bu daha yaxşıdır, mən daha sərbəstəm və mən daha çox baxılanam və s. Nəticədə çox bərbat bir hala gətirib çıxaran növbəti elementlərdən birinə çevrilir, əlbəttə, televiziyanın dili. Mən bayaq dedim, Azərbaycan dilinin sovet dövründən olduğundan qat-qat artıq zibillənib. Qat-qat artıq çirklənib bugün. Radioda bir dənə də avtomobil verilişinə, normal idman verilişinə qulaq asmaq olmur ki, o sənin, necə deyirlər, o sənin narahat eləməsin ki, bu nə dildir, bu nə cür danışılır və s.
televiziyada ifadə tərzi, tutaq ki, radioda belə olsa da, yenə də o ifadə tərzinə hələ ki, o necə deyirlər, müəyyən bir nəzarət mi deyim, özünə nəzarət mi deyim, müəyyən bir mövcuddur. Televiziyada daha dilin heç bir sərhədi yoxdur artıq. Burada nəinki jargonlar, arqolar, burada söyüşlər artıq, necə deyirlər, norma səviyyəsinə şey bilir faktik olaraq. Çox acınacaqlıdır vəziyyətdir və mən bunun həlli prosesini sadəcə dilçilik problemi hesab edirəm. Televiziyalardan söhbət düşmüşkən, bugünlərdə Xəzər televiziyasında aparıcılıq edən prodüser Tolik Azərbaycanın mərhum prezidenti Əbülfəz Elçibəy haqqında təhqiri ifadələr işlədib, onu zibil adlandırıb. Buna münasibətiniz? Bizim qabusnamədə yazırdılar ki, hər kəs öz dilinin altında gizlənir. Kim nə deyirsə də odur, faktik olur. Həqiqətən də hər bir insanın danışıq tərzi onun bütün portretini verə bilər. Jurnalistikada bu saat neyrolingvistika deyilən bir sahə sürətlə inkişaf edir. Və oradan onun növbəti mərhələri, başqa mərhələrdə yaranıb, psixolingvistika və s. Bu, faktiki olaraq o deməkdir ki, dillə cəmiyyəti istənilən istiqamətə yönəltmək mümkündür. Hər bir sözün özün bir emosional yükü olur və s. Eyni ilə jurnalistlər də hansı dildə danışırlarsa, bu, onların bütün konstruksiyasının, onların mədəniyyətinin, səviyyəsinin göstəricisidir. Amma bu fərdi söhbətdir, jurnalistə aid olunmuş söhbətdir. Mən özünə hörmət eləyən bir dənə də kanal tanımıram ki, o belə ifadə işlədən jurnalistlərlə işləsin və işləməkdən sonra davam eləsin. Əgər davam eləyirsə, deməli, bu onun siyasətidir. Bu, elə bir göstəricidir ki, haradakı siyasi münasibət bütün jurnalistika prinsiplərindən, bütün ədəb prinsiplərindən, bütün cəmiyyətə hörmət prinsiplərindən üstün tutulur. Nə bilim, yəqin ki, əgər orta əsrlərdə televiziya olsaydı, mən deyərdim ki, bəlkə orta əsrlərdə də belə şey heç rast gəlmək mümkün deyil. Bu... Bir şey var ki, bax, o bu çərçivədə də, biz bu çərçivədə söhbət eləyə bilərik ki, hə, bax, burada tutaq ki, da futbol oyunu gedir. Biz deyə bilərik ki, 11-12-də 11-12-nı harada biz düzək. Amma ora 6 nəfər əlavə 12 çıxıbsa, onların yeri yoxdur orada. Biz onları orada heç kim düzə bilmərik. Odur ki, bax, bu cür məsələləri də hansısa bir qiymət vermək, və yaxud buna bir izah vermək, bunlar mümkün deyil, bunlar ümumiyyətlə olmamalıdırlar, bu meydançada belə oyuncular yoxdur, ola bilməzdir. Odur ki, bu pis bir yuxudur. Bizim bugün mediada gördüyümüz, xüsusən televiziyalarda gördüyümüz bu pis bir yuxudur. Bunu heç George Orwell'in əsərində də tapa bilmərik biz belə fantastik səhnələri ki, aparıcı ölkənin prezidenti haqqında, keçmiş prezidenti olsun. Bizim üçün onlardan xoşlayıb xoşlanmamağımızdan asılı olmayaraq, hər birini adlandıranda da, məsələn, Türkiyədə birinci prezident, ikinci prezident, üçüncü prezident, onların prezidentliyini prezident olaraq qalırlar. Nəinki prezident, adi vətəndaş haqqında, məsələn, bu cür sözü işlətmək, özdə aparıcının dilində də, yəni demək də olmaz ki, hansısa bir efirdə, təsadüfən işləmiş bir sözü işlətmək. Bu, elə bir şeydir ki, yəni bu mənim təsəvvürümdən və düşünürəm ki, az çox hələ bu cəmiyyətdə vicdanını, mədəni səviyyəsini qorumuş insanların təsəvvüründə yeri olmayan bir şeydir. Əli bəy, vaxt ayırıb suallarınızı cavab verdiyiniz üçün sizə təşəkkür edirəm. Siz də sağ olun, qürurlar diləyirəm. İnşallah, bunlar hamısı yəqin ki, bu dalğalar gəlib keçəcək, söhbət ondan gedir ki, bu dalğa ötənə qədər dil üzərində, bax, bu dəllərlik bitənə qədər itkilər o qədər də böyük olmasın. Çünki sonradan bərpa prosesi, bax, biz latına qayıtmağımız nə dərəcədə ağırlı proses oldu. 10 il çəkdi və hələ də başa çatmayıb.
Hələ də bizim özümüz yazanda da bir də görürsən, bu əlifbadan o birisinə keçirsən. Yeni nəslin böyük bir qismi ərəb deməli yazılı ədəbiyyatımızın anlaşılmasından məhrumdur. Özümüz öz tariximizi, özümüz öz ədəbiyyatımızı təhqiq eləməkdə çətinlik çəkirik. İndi kirildən o cür qutardı. İndi növbəti hərflərlə dəlləklik baş verir. Yeni təkliflər var, tılara da baxaq. Nə bilim, filan hərf bizə nə inir, yə biz hərfi, önü, ünü, üstünə nöqtələr düzmək və s. Eyni proses 20-ci, 30-cu illərdə olub və eyni prosesə görə Azərbaycan ziyalılarının və Azərbaycan dilinin başına böyük oyunlar gətirilib ki, sonra onun ağrısını kəsmiş. Ona görə də Allah bizi bu bəlalardan xilas eləsin. Çünki yenə təkrar edirəm, sözümü də ondan bitərmək istəyirəm ki, dil millətin əsas sütunlarından biridir. Dil millət quruculuğunun əsas elementlərindən biridir. Onu inkişaf, bizim isə inkişafa və formalaşmağa böyük ehtiyacımız var. Bu millət hələ də formalaşmayıb. Əlifbası ki, dəfələrlə dəyişib, adı dəyişib və s. Ona görə də o prosesdə onun çox mühüm rolu var və bunu gərək unutmayıq. Bugünlük bu qədər, əziz tamaşaçılar. Xatırladım ki, müzakirə saatinin bugünkü qonağı media eksperti Arif. Sağ olun, salamat qalın.